Salam dostlar, mən Xəyalə Bir Bax YouTube kanalından hər birinizi salamlayıram. Novruz bayramına özəl bir baxdan sizə möhtəşəm, dadlı, naxışı itməyən gözəl şəkərbura resepti hazırladıq. Şəkərbura hazırladıq resepti ilə videonun sonu kimi səsəniz tanış ola bilərsiniz. İndi də keçək naxışı itməyən yumuşaq, dadlı şəkərburamızın hazırlanmasına. Öncə şəkərburanın içini hazırlayaq. Bunun üçün bizə lazımdır 300 qram ağardılmış fındıq, 200 qram ağardılmış qoz, 400 qram şəkər tozu, 1 çay qaşığı hil. Qoz və fındığı üyüdücüdən keçirərək üzərinə şəkər tozunu əlavə edirik. Daha sonra hili qabığından təmizləyib həvəng dəstədə keçmiş dədə-baba qaydası ilə döyürük. Onu da içliyə əlavə edib kənara qoyuruq. İndi də keçək şəkərburanın xəmirinin hazırlanmasına. Bunun üçün bizə lazımdır 1 kg un, 400 qram kərə yağı, 200 qram xama, 3 yumurta sarısı, 1 stəkan süd, 1/3 çay qaşığı maya, 1 çimdik duz. Soyuducunun aşağı gözündə saxladığımız kərə yağını çıxarıb, rəndə ilə xırdalayıb una əlavə edirik. 1 çimdik duzu da qatıb qarışdırırıq. Öncədən ilıq südlə gözlətdiyimiz mayanı bu qarışığa əlavə edirik. Qeyd edək ki, maya süddə qabardıqdan sonra onu yağ-un qarışımına tökürük. Sonra yumurtaların sarısını və xamanı əlavə edib xəmir yoğurmağa başlayırıq. Xəmir yoğurduqca toparlandığını görə bilirik. Yoğurduğumuz xəmiri streç sellafana büküb, yarım saat gözləməsi üçün otaqda kənara qoyuruq. Yarım saatdan sonra xəmirdən biri 40 qram gələcək şəkildə kündələr hazırlayırıq. İlk hazırladığımız kündələrdən şəkərburaları doldurmağa başlayırıq. Digərlərini isə gözləməsi üçün soyuducuda, üstü streçlənmiş şəkildə saxlayırıq. Kənarlarını büküb, naxışlarını bişəndə itməməsi üçün üzü üstə masaya təxmini 5 dəqiqə gözlədirik. 5 dəqiqə kənarda gözlətdiyimiz şəkərburaları götürüb, naxışlarını vururuq. Şəkərburaların bişərkən partlamaması üçün sobaya qoymazdan öncə iki yerdən kiçik dəlik açırıq. Öncədən isidilmiş 130 dərəcəlik sobada şəkərburalarımızı bişiririk. Naxışı itməyən yumuşaq və dadlı şəkərburalarımız hazırdır. Nuş olsun. Salam əziz izləyicilər. Mən istəyirəm ki, bugün arılar haqqında sizə biraz məlumat verim. Mən Hüseynov Vidadi, Astar rayonunun Mixi kəndində yaşayıram, gənc arıçıyam. Burada gördüyümüz, yəni arıları şəmi çəkkinən, bura arılarımızın qoyduğu yer Astar rayonunun Mixi kəndi dağlıq ərazidir və gördüyümüz dağ Tirkan Milli Parkının səhrədidir. Yəni arılar həm Astaran Meşə Fondu, Astarada olan, yəni dağlıq ərazidə bitən bitkilərdən bal yığır, həm də Tirkan Milli Parkında bitən minlərlə bitkilərdən və min bir dərdin dərmanı saydığımız bitkilərdən bal yığır. Burada əsasən bal gətirir, yəni ki, cökə ağacından əsas bal gətirir və Qafqaz xurması adlandırdığımız meşədə təbii halda bitən cır xurmalardan bal gətirir. Və meşədə bitən bütün bitkilərdən, sitrus bitkilərdən yəni bal yığır burada arılar, meşədə bitən, yəni qara gilə, yəni bütün bitkilərdə, təbiətdə bitən bütün bitkilərdən bal yığır. İndi istəyirəm ki, bir-iki arı yeşiyini yəni açım. Hörmətli izləyicilər, biz bildiyimiz kimi arılar bütün çiçəklərdən bal gətirir, yalnız qızıl günün üzərinə əyləşməz, yəni ki, ondan məhsul götürməz, çünki Allah Taala tərəfindən bizə çatdırdığına görə qızıl gül haram buyurulub. İndi mən istəyirəm ki, bir arı yeşiyini açım, burada
sizə aranın gətirdiyi məhsulu, yəni ki Allah bərəkət versin. Gördüyümüz kimi arı hələ indi bal vurub, kəmi balı çək göstər. Və qalan hissəsi isə çiçək tozudur, yəni güləmdir. Bu gördüyümüz, bax bu güləm min bir dərdin dərmanıdır. Bütün demək olar xəstəliklərin dərmanıdır bu çiçək tozu. Bu da yəni ki təbii hələ indi gətirdiyi baldır. Digər ramkanı mən istəyirəm çıxardım. Və bu ramkada da hələ gördüyümüz kimi, yəni arı bura bala vurub, yəni yumurta qoyub, təzə yumurtadır. Bura isə bal, hələ baxın bu qədər bal vurub. Yəni ki bu ramkada təqribən olar bir yarım kiloya yaxın bal, qalanı isə baladır. Yəni ki arılar mən yenidən qeyd etmək istəyirəm. Burada hələ təzə məhsul gətirir. Öz nömrəmi də sizə deyim. Yəni ki kim belə təbii məhsul, təbiətin qoynundan, bax gördüyümüz bu cənnət məkan yerdən arıları min bir əziyyətlə yığdığı balı mən sizə təklif edirəm. Kim istəsə mənim nömrəmlə əlaqə saxlaya bilər. Nömrəmi sizə xatırlayıram. 051-546-39-39. Yenidən mən deyirəm, sizə özünüzə qeyd eləyin. 051-546-39-39. İşini halallıqla görən gənc arıçı balın 100% təmiz olmasına zəmanət verir. Bugünlük bizdən bu qədər. Videomuzu bəyəndinizsə, Bir Bax YouTube kanalımıza abunə olmanızı xahiş edirik. Növbəti videolarımızda görüşənədək. Hələlik.